İstanbul'da ise Beynəlxalq Turizm Sərgisi keçirilir. Sərgidə Azərbaycanın işgüzar turizm imkanları da tanıdılır. Ətraflı xüsusi müxbirimiz Neymət Əkbərlinin video materialında. Ace of Mice Beynəlxalq Turizm Sərgisində ölkəmizi Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə 13 yerli turizm şirkəti və Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti təmsil edir. Sərgi çərçivəsində Azərbaycanda işgüzar tədbirlər təşkil etməkdə maraqlı olan və turizm üzrə ixtisaslaşmış şirkətlər və qurumlarla ikitərəfli görüşlər keçirilir. Ölkəmizin bu sahədə potensialı tanıtılır. Sərgidə maraqlı tərəflərə həmçinin Bakı şəhəri və regionlarda yerləşən kiçik və irmiqyaslı işgüzar tədbirlər keçirmək imkanına malik turizm infrastrukturları, oteller, o cümlədən Qarabağın turizm potensialı haqqında da məlumat verilir. Pandemiya müddətində mütəmadi olaraq yeni tədbirlərin ölkəmizə cəlb olunması üçün fəaliyyət göstərmişik. Bu müddət ərzində bir sıra tədbirlərin Azərbaycana gətirilməsi təsdiqləndi. Bunların arasında misal üçün 2023-cü ildə keçiriləcək 74-cü Beynəlxalq Astronavtika Konqresi var. Eyni zamanda Avropa Üst Çənə Cərrahiyyə Konqresi var. Avropa Gənclər Parlamentinin də Azərbaycanda iclasının keçirilməsi planlaşdırılır. 2014-cü ildən etibarən keçirilən Ace of Mice Beynəlxalq Turizm Sərgisi dünyanın 3-cü ən böyük kongres, toplantı və tədbir sərgisi hesab olunur. Görüşmələrimiz son dərəcə olumlu geçdi. Azərbaycandan outcoming dediyimiz İzmir'də veya İstanbul'da ağırlanacak misafirler için otel rezervasyonları, turlar düzenleyebiliriz. Aynı şekilde bizler Azerbaycan'da toplantılar, organizasyonlar ve kültürel turlar düzenleyebiliriz. İstanbul Kongres Merkezi'nde Türk Hava Yolları tarafından teşkil edilen sergi mayın 27'sine dek devam edecek. Neymət Əkbərli, Elnur Orucov, Azerbaycan Televiziyasının Türkiye Bürosu İstanbul, ASTV Xəbər.